Hələ biz birlikdə döyüşüb ya şəhid, ya qazi kimi torpaqlarımızı azad etməliyik. 34 yaşını vətənin qoynunda tamamlayan şəhid Rantik Kazımov hələ Tovuz döyüşlər zamanı müəlliminin ona verdiyi niyə evlənmirsən sualına belə cavab veribmiş. O 1987-ci ilin bugünü Beyləqan rayonunun Mayaq qəsəbəsində doğulub. Vətən müharibəsi başlayan zaman döyüşlərə atılaraq Füzuli Xocavənd uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Bir il bundan öncə nişanlanıb evlilik planları qursa da vətən sevgisi bütün istəklərini təxirə salıb. Heç gözləməzdim ki, nə baxsa bu reallaşacaqdır. İndi bugün deyirəm ki, biz birlikdə döyüşdük, birlikdə qazi olduq, birlikdə şəhid olduq və birlikdə də qalib olduq. Təki qalibiyyətimiz əbədi olsun. Bir də belə bir şey var ki, döyüşü əskər aparır, müharibəni xalq aparır. Biz ona görə qalib gəldik ki, müharibəni vahid bir xalq apardı. Bütün şəhid ailələri kimi bu ailənin də təsəllisi torpaqlarımızın işğaldan azad edilməsidir. Kazımovlar fəxarət hissi keçirir ki, vətən müharibəsində vuruşub torpaq alanlardan biri də onların sevimlisi Rantik Kazımovdur. Xocavənd istiqamətində döyüşdə oldular. Ondan sonra şəhid yaralandı. Rəhmətə şəhid zirvəsinə qalxdı. Ondan sonra özü də nişanlı idi. 2 ildir nişanlı idi. Gözləyirdi ki, müharibə qutarsın, toyun eləyək. O da ki, qismət olmadı. Mən fəxr edəm ki, mənim elə bir vətənpərvər, igid qardaşım var. Bütün şəhidlərimiz Allah qəni rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bütün şəhid valideynlərin qarşısında baş əyirəm. Onlar elə vətənpərvər, igid övlətlər yetişdirib. Hamısının qarşısında baş əyirəm, diz sökürəm. Vətən sağ olsun, Qarabağ Azərbaycandır. Qardaşım dün qürur yerimizdir. Qardaşımla bağlı çox xatirələrimiz var. O qədər xatirələrimiz var ki, bugün qardaşımın doğum günüdür. Biz bugünkü ad günüsünü onsuz qeyd edirik. Kəşki yanımızda olardı, kəşki bizimlə olardı. Bütün şəhid ailələrinin, şəhid anaların, şəhid atalarının qarşısında baş əyirik. Onlara Allahdan səbir diləyirik. Onlar igid oğullar böyüdükləri üçün onların əllərindən öpürük. Xatırladaq ki, Rantik Kazımov ölümündən sonra Prezident İlham Əliyevin sərəncamı ilə Vətən uğrunda medalı ilə təltif edilib.